Bugünkü dərsimiz olacaq 9-cu sinif Azərbaycan tarixindən 31-ci paraqraf. Yəni formal müstəqilliyin ləğvi. Deməli Azərbaycan SSR-in formal olaraq müstəqil fəaliyyət göstərməsi. Deməli Azərbaycan Sovet Sosialist Respublikası yarandığı gündən sözdə müstəqil olsa da faktiki Sovet Rusiyasının əlində oyuncaq qurum idi. Çünki Azərbaycan SSR-in qurucusu Azərbaycanın Azərbaycan xalqı deyildi. Bu qurumu ərazilərimizə işğal etmiş Sovet Rusiyası yaratmışdı. Azərbaycan SSR-in siyasi rəhbərliyi Rus və Gürcü başeviklərinin başevik dildinə girmiş daşnaqların və onlara qoşulmuş bir qrup Azərbaycan kommunistlərinin əlində idi. Ölkəmiz Rusiyanın göndərdiyi xüsusi və fövqəladə səlahiyyətli nümayəndələr Asenikidze, Mikoyan, Kirov, Mirzoyan və s. tərəfindən və başqaları tərəfindən idarə olunurdu. Moskva Azərbaycanın müstəqil respublika deyil, bir əyalət Bakını isə özünün yanacaq bazası hesab edildi. Bunu da heç gizlətmir və açıq şəkildə bildirirdi. Nəriman Nərimanovun başçılıq etdiyi Milli Əqidəli Kommunist Qrupunun Azərbaycanı şərqin qapısında nümunəvi və müstəqil respublikaya çevirmək niyyəti boşa çıxmışdı. Sovet Rusiyası Azərbaycanda kütləvi ruslaşdırma siyasəti yeridirdi. Sənədləşmə işləri demək olar ki, ana dilində aparılmırdı. Rus dili dövlət dili səviyyəsinə qaldırılmışdı. Milli kadr qıtlığı bəhanəsi ilə rəhbər vəzifələrə qeyri-Azərbaycanlılar gətirilirdi. Bakı beynəlindən şəhər elan olunmuşdu. İxtisaslı fəhlələrin çalışmaması adı ilə Rusiyadan və digər bölgələrdən Bakıya çoxlu işçi qüvvəsi gətirilmişdi. Deməli, indi isə formal müstəqilliyə vurulan ilk zərbə Moskva müqaviləsinə baxaq. 1920-ci ilin sentyabrın 30-da Moskvada RSFSR ilə, yəni Rusiya Sovet Federativ Sosialist Respublikası ilə Azərbaycan SSR arasında hərbi iqtisadi ittifaq müqaviləsi bağlandı. Müqavilə və ona əlavə kimi imzalanan sazişlər qeyri-bərabər olub, təslim aktına bənzəyirdi, bilinir. Həmin sənədlərə görə Azərbaycanın hərbi dəniz qüvvələri, maliyyə, poç, teleqraf, daha doğrusu teleqraf idarələri və dəmir yolu nəqliyyatı Rusiyanın nəzarətinə keçdi. İmzalanan sənədlər içərisində ən ağırı xarici ticarətə aid saziş idi. Sazişə görə Azərbaycan bütün xarici ticarət sahəsindəki fəaliyyətini Rusiyanın ixtiyarına verirdi. Bu zaman Azərbaycan neftinin satış hüququ da Rusiyaya keçdi. Azərbaycan daxili ehtiyaclarını ödəmək üçün neft və neft məhsullarından yalnız Rusiyanın icazəsi ilə istifadə edə bilərdi. İmzalanan sənədlərin heç birində Azərbaycan SSR-in müstəqilliyinin və ərazi bütövlüyünün tanınması haqqında bir kəlmə də yazılmamışdı. Əvəzində müstəqil dövlətin fəaliyyəti üçün mühüm sayılan bütün əsas səlahiyyətlər Sovet Rusiyasına təslim edilmişdi. Sovet Azərbaycanının iqtisadi müstəqilliyi tamamilə əlindən alınmışdı. Onun siyasi müstəqilliyi isə yalnız formal xarakter daşıyırdı. Moskva müqaviləsi Azərbaycan SSR-in formal müstəqilliyinə ağır zərbə vurdu. Deməli, mənbə var burada, yenə dəstəkdə mənbəni oxuyuruq mütləq. Birinci Sovetlər qurultayında Nəriman Nərimanov əsas sərvətimiz olan neftin Rusiyanın əlinə keçməsini belə izah etmişdi. İngilislər Sovet Rusiyasını tanımağa, onunla müqavilə bağlamaq sözsüz ki, bizim neftimiz məcbur etdi. Biz elan edəndə ki, neftimiz Rusiyaya məxsusdur. İngilislərlə danışıqlarda bu, Sovet hökumətinin əlində əsas vasitəyə çevrildi. Biz kommunistlər üçün Sovet Rusiyası neftdən daha qiymətlidir. Deməli, Cənubi Qafqaz Sovet Respublikaları Federasiyasının yaradılması, yəni Zaqafqaziyanın yaradılması. Sovet Rusiyası 1920-ci ilin sonunda Ermənistan və 1921-ci ilin əvvəlində Gürcüstanın müstəqilliyinə son qoyduqdan sonra deməli, yeni məkirli planını işə saldı. 1920-ci ildə Ermənistan, 1921-ci ilin əvvəlində isə Gürcüstan. Azərbaycanın müstəqilliyinə isə 1920-ci ilin aprel ayında. Deməli, bu planın məqsədi əvvəlcə Cənubi Qafqazın Sovet Respublikalarını bir ittifaqda birləşdirmək idi. Sonrakı mərhələdə bu ittifaqın Sovet Rusiyasının hegemon rol oynayacağı yeni bir dövlətin tərkibinə daxil edilməsi nəzərdə tutulurdu. Planın həyata keçirilməsi 1921-ci ilin payızında başlandı. İlk addım kimi Cənubi Qafqaz Sovet Respublikaları arasında gömrük və sərhəd məntəqələri ləğv edildi. Yəni, bu üç respublika arasında artıq gömrük xətti, sərhəd xətti yoxdur. Onların xarici ticarət idarələri və dəmir yollarının birləşdirilməsinə qərar verildi. 1922-ci ilin martın 12-sində Azərbaycan, Gürcüstan və Ermənistan arasında Moskvanın göstərişi ilə ittifaq müqaviləsi bağlandı.
Həmin ilin dekabr ayında Bakıda birinci Zaqafqaziya Sovetlər Qurultayı keçirildi. Qurultayda Zaqafqaziya Respublikaları İttifaqının Mərkəzi İcraiyyə Komitəsi təşkil edildi. İttifaqın konstitusiyası da qəbul olundu. Nəticədə Zaqafqaziya Sovet Federativ Səsəs Respublikasının yaradılması prosesi başa çatdı. Əslində qalsa o dəsi də Zaqafqaziya yazır. Ruslar bizə Zaqafqaziya deyirlər, yəni Qafqazın arxası. Amma bizim özümüzü Zaqafqaziya adlandırmamız, yəni Qafqazın arxası adlandırmamız düzgün deyil. Çünki biz Qafqazın arxası deyəndə onda Rusları nəzərdə tutmuş olacaq. Amma Ruslar bizə, bəli, Qafqazın arxası deyir, Zaqafqaziya. Amma biz Cənubi Qafqaz sözü daha düzgündür. Bununla Azərbaycanın formal müstəqilliyinə də son qoyuldu. 3 Sovet Respublikası federasiya şəklində birləşdirildi. Yəni bu vaxta qədər 22-ci ilin dekabrına qədər formal da olsa, formal nədir? Yəni yalanla. Əslində qalsa bütün hakimiyyət onlardaydı. Faktiki hakimiyyət Sovet Rusiyasındaydı. Amma formal hakimiyyətimiz var idi. Artıq indi o formal müstəqillik də bu Zaqafqaziyanın yaranması ilə də o da itirilmiş oldu. Yeni Federativ Respublika vahid iqtisadi məkanə və vahid büdcəyə malik idi. Belə birləşmə zəngin sərvətlər və güclü iqtisadi potensiala malik olan Azərbaycan üçün qətiyyən sərfəli deyildi. Çünki digər müttəfiq respublikalar, yəni zəif olan respublika, elə tutaq Ermənistanın, bizim sərvətlərimiz hesabına onları dolandırırdılar. İqtisadi baxımdan zəif olan Gürcüstan və Ermənistan isə Azərbaycanın neftindən və digər sərvətlərindən havayı şəkildə bəhrələnmək imkanı qazandılar. Bu iki Sovet Respublikası Azərbaycanın hesabına öz iqtisadiyyatlarını inkişaf etdirməyə başladı. Eyni zamanda Azərbaycanın nefti və digər sərvətlərinin talan edilib Rusiyaya daşınması davam edildi. Sovet Rusiyası ZSFSR yaranan kimi prosesləri daha da sürətləndirdi. 1922-ci ilin dekabrın 30-unda isə Moskvada birinci müvəqqəti Sovetlər qurultayı çağırıldı. Qurultayda Sovet Sosialist Respublikaları İttifaqı yaradıldı. Bu haqda bəyannamə qəbul edildi və yeni ittifaq dövlətinin tərkibinə RSFSR, yəni Rusiya Sovet Federativ Sosialist Respublikası, Ukrayna SSR, Belarusiya SSR və ZSFSR, yəni Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası daxil edildi. 1924-cü ildə SSR-nin birinci konstitusiyası qəbul edildi. SSR-nin konstitusiyası. Konstitusiyada SSR-nin tərkibinə daxil olan müttəfiq respublikaların hüquq bərabərliyi formal olsa da öz əksini tapmışdı. Əslində isə SSR-in tərkibində olan qeyri-Rus xalqların müstəqil yaşamaq hüququ əllərindən alınmışdı. Yeni ittifaqda yalnız Rusiyanın maraqları nəzərə alınmış və onun hegemonluğu təmin olunmuşdu. Müttəfiq respublikalar isə Moskvanın bütün göstərişlərini sözsüz yerinə yetirməyə məcbur idi. Beləliklə, Azərbaycan Sovet İttifaqının tərkibində hüquqları məhdudlaşdırılmış bir əyalətə çevrildi. İndi isə həmin 9-cu sinifdən 32-ci paraqrafa nəzər salaq. Bu da Azərbaycanın ərazi bütövlüyünə yeni qəsdlərdir. Deməli, Sovet Rusiyası tərəfindən Azərbaycanın parçalanması. 1920-ci ilin aprel istilasından sonra Sovet Rusiyasının bolşevik rəhbərliyi Azərbaycan SSR-in ərazi bütövlüyünü qorumaq niyyətində deyildi. Sovet hakimiyyəti nümayəndələri erməni və Gürcüstan bolşevikləri ilə gizli danışıqlar aparırdılar. Bu, respublikaları sovetləşdirmək üçün Azərbaycan torpaqlarından şirinlikləndirici vasitə kimi istifadə edilirdi. Azərbaycan xalq cümiyyətinin çətinliklə yaratdığı milli ordu hissələrinin ləğvi nəticəsində xalqımız və torpaqlarımız müdafiəsiz qalmışdı. 11-ci qırmızı ordu hissələri isə işğalçı erməni hərbi birliklərinin Qarabağ, Naxçıvan və Zəngəzur bölgələrinin hücumlarının qarşısını qəsdən almırdı. Ona görə də yerli əhali tərəfindən 1920-ci ilin yayında Veysel bəyin başçılığı etdi, deməli Türk qoşunu Naxçıvana dəvət edildi. Bu qoşun Naxçıvanın erməni daşınaq bolşevik hücumlarından qorunmasında həlledici rol oynadı. Deməli, Sovet Rusiyası ilə Ermənistan Respublikası arasında 1920-ci ilin avqustunda saziş bağlandı. Sazişdə Azərbaycanın Şərq Dərələyət bölgəsində Ermənistan Respublikası verilməsi nəzərdə tutulurdu. Deməli, bu azmış kimi əzəli torpaqlarımız olan Zəngəzur, Naxçıvan, Qarabağ isə mübahisəli ərazilər hesab edilirdi. Ermənistanda Sovet hakimiyyəti qurulandan sonra Moskvanın Azərbaycanla bağlı siyasəti daha da sərtləşdi. Yəni 1920-ci ilin sonundan burada Sovet hökuməti quruldu və bundan sonra isə Moskvanın Azərbaycanla bağlı siyasəti daha da sərtləşdi. Azərbaycan İnqilab Komitəsinin komitəsi Ermənistanın sovetləşməsindən dərhal sonra Sovet Rusiyasının təzyiqi altında belə bir bəyanat verdi.
Sovet Azərbaycanı ilə Sovet Ermənistanı arasında heç bir sərhəd yoxdur. Zəngəzur və Naxçıvan Sovet Ermənistanının bölünməz ərazisidir. Dağlıq Qarabağ əməkçi kəndlərinə öz müqəddəratını təyin etmək hüququ verilir. Deməli, bu bəyanat Türkiyə tərəfindən qəti etirazla qarşılandı. Naxçıvanda isə əhalinin kəskin etiraz çıxışlarından başlandı. Azərbaycanın Ədliyyə üzrə Xalq Komissarı Behbud və Şaxtatinski gərginliyi azaltmaq üçün bölgəyə göndərildi. O, Naxçıvan cəmatı qarşısında vətənpərvərliklə çıxış edərək heç nədən çəkinmədən açıq şəkildə əhaliyə bildirdi. Azərbaycan hökuməti sizi torpağınızla birlikdə Ermənistana satıbdır. Burada arxalanabiləcəyiniz yeganə qüvvə türk qoşunlardır. Sizi ağır fəlakətdən yalnız onlar xilas edəcəkdir. Sovet Rusiyası Azərbaycanın Gürcüstanla ərazi sərhəd mübahisələrində də Azərbaycanın mənafeyinə zidd mövqedən çıxış edirdi. 1921-ci ildə deməli, Moskvanın qərarı ilə əhalisinin böyük əksəriyyəti Azərbaycanlılardan ibarət olan deməli, Borçalı qəzasının mərkəzi hissəsi Gürcüstana verildi. Və 1922-ci ildə isə Sovet Rusiyası Gürcüstanın maraqlarını əsas götürərək Azərbaycanın Qarayazı torpağını iki yerə böldü və yuxarı Qarayazı Gürcüstanın tərkibinə qatıldı. İndi burada mənbə var, həmin bu mənbəni də oxuyuruq. Moskvanın rəhbərliyi ilə həyata keçirilən ərazi sərhəd dəyişiklikləri nəticəsi Azərbaycan üçün fəlakətli oldu. Şimali Azərbaycanın ərazisi azalaraq, deməli 114 min kvadrat kilometrdən 86.6 min kvadrat kilometrə endi. Azərbaycan torpaqları hesabına Ermənistan ərazisi 10 min kvadrat kilometrdən 29.8 min kvadrat kilometrə, Gürcüstan ərazisi isə 69.7 min kvadrat kilometrə çatdırılmışdı. İndi isə Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması. Ermənistan SSR Azərbaycana məxsus Qarabağın dağlıq hissəsini ələ keçirməyə çalışırdı. Sovet rəhbərliyi Moskva Ermənistanın Qarabağla bağlı iddiasını təmin etməyə qərar verdi. Rusiya Kommunist Partiyasının Qafqaz bürosu bu məsələni müzakirəyə çıxardı. Büronun 1921-ci il iyulun 4-də keçirilən iclasında Dağlıq Qarabağın Ermənistana verilməsi haqqında qərar qəbul edildi. Və deməli, Nəriman Nərmanovun qəti etirazından sonra iyulun 5-də Qafqaz bürosu yeni qərar qəbul etdi. Dağlıq Qarabağ Azərbaycanın tərkibində saxlanılsın və inzibati mərkəzi Şuşa şəhəri olmaqla ona vilayət muxtariyyəti verilsin. Yenə burada mənbə var, mənbəyə nəzər salırıq. Nəriman Nərmanov Tiflisdə Azərbaycan, Gürcüstan və Ermənistan Sovet Respublikaları arasında sərhəd məsələlərinin müəyyənləşdirilməsini həsr edilmiş iclasın qərarından belə şərh etdi. Sovet Konstitusiyası çərçivində vilayət icraiyyə komitəsi başda olmaqla daxili özünü idarə hüququ verilməklə Dağlıq Qarabağ Sovet Azərbaycanın ayrılma hissəsi kimi qalacaqdır. Nəriman Nərmanov Dağlıq Qarabağa muxtariyyət statusunun verilməsinə Rusiyanın Azərbaycanın başına gətirdiyi fəlakətlərin başlanıcı hesab edildi. Azərbaycan hökuməti daxilində milli komünistlərin bir qrupu bu qərarın icrasına qarşı 2 il müqavimət göstərdi. Moskvanın təzdiqi altında Azərbaycan SSR Mərkəzi İcraiyyə Komitəsi yalnız 1923-cü ilin iyulun 7-də Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar Vilayəti yaradılması haqqında qərar verdi. Xankəndi vilayətin inzibati mərkəzi seçildi. 2 ay sonra ermənilər Azərbaycan hökumətinin razılığını almadan Xankəndin adını dəyişdirərək xalqımızın qəddar düşməni Stepan Şamyan şərəfinə deməli Stepan Çerik adlandırmışdı. Bunu da tanıyırsınız. Mass soyqırımları zamanı təşkilatçılarından biri olmuşdu. İndi isə Naxçıvan MSSR-in təşkili. Naxçıvan bölgəsinin Azərbaycanın tərkibində qalmasında yerli əhalinin ciddi müqaviməti ilə yanaşı qardaş Türkiyədə misilsiz rol oynadı. Sovet Rusiyası və Sovet Ermənistanın rəhbərliyi Naxçıvanda türk qoşunlarının mövcudluğunu nəzərə almalı oldu. 1921-ci ilin martında Sovet Rusiyası ilə Türkiyə arasında Moskva müqaviləsi bağlandı. Burada həm Moskva müqaviləsi var, həm də Qars müqaviləsi var. Hər ikisi də 1921-də bağlandı. Bunları necə yadda saxlayaq? Xronoloji hazırlıqda bizə lazım olacaq. Bax, Moskva martda bağlanıb. Moskva martda. Qars isə oktyabrda bağlanıbdı. Qars müqaviləsi isə oktyabrda. Bu da belə yadda saxlayırıq. Deməli, müqaviləyə görə Naxçıvan bölgəsi Azərbaycanın himayəsi altında muxtar ərazi vahidi kimi təşkil olunmalı. Azərbaycan Naxçıvanla bağlı hüququna hər hansı bir üçüncü dövlətə güzəşdə getməməli idi. Müqavilədə üçüncü dövlət dedikdə isə Ermənistan nəzərdə tutulurdu. Naxçıvan məsələsinin ədaləti həlli Azərbaycanın mənafeyi və Türkiyənin təhlükəsizliyi baxımından böyük qələbə idi.
1921-ci ilin oktyabrında Qarşıda Cənubi Qafqazın Sovet Respublikaları ilə Türkiyə arasında danışıqlar başladı. Danışıqlarda Sovet Rusiyasının göstərişi ilə Azərbaycan qardaş Türkiyə tərəfində deyil, Sovet Gürcistan və Sovet Ermənistan tərəfində yer aldı. Rusiyanın iştirakı ilə Türkiyə və deməli Cənubi Qafqaz Respublikaları arasında qarşı müqaviləsi imzalandı. Bu müqavilə ilə Naxçıvanın Azərbaycana məxsusluğu bir daha təsdiq edildi. Naxçıvan bir muxtar ərazi kimi dəqiq sərhədləri də müəyyən olundu. Və 1924-cü ilin fevralın 9-unda Azərbaycan Mərkəzi İcraiyyə Komitəsi Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının yaradılması haqqında dekret imzaladı. Muxtar Respublikanın ərazisi 6000 kvadrat kilometrə yaxın idi. Lakin Moskvanın anti-Azərbaycan siyasəti nəticəsində Naxçıvana məxsus bir çox ərazilər Ermənistandan güzəşt edildi. Muxtar Respublikanın ərazisi azalaraq 5,5000 kvadrat kilometrə indi. Bu azmış kimi 1929-30-cu illərdə Ordubad və Zəncilan rayonlarının bəzi kəndləri hesabına yaradılmış Mehri rayonu Ermənistana verildi. Bax, həmin ki, bu xəritədə Naxçıvanın bizdən aralı düşməsinə səbəb həmin o Mehri rayonunun yaradılmasıdır. Nəticədə Naxçıvan Əmirsər Azərbaycanın əsas səsindən ayrı salındı. Bu səbəbdən hazırda Azərbaycan Respublikası özünün ayrılma hissəsi olan Naxçıvanla birbaşa quru əlaqəsinə nailiç deyil.